Düzdür, bəzən elə məqamlar olur ki, deyirsən, fərq eləmir o deyirləri. Ödənişi hansı üsulla həyata keçirək? Nağd yoxsa nağdsız? Deyirsən, fərq eləmir. Əsas odur ki, ödənişi həyata keçirəsiz. Əsas odur ki, pul olsun. Sağlam qalan. Əsas odur ki, idmanla məşğul olaq. Elə həyatını, ömrünü idmana həsr edənlər var. İdman fədailəri var. Bugün onlardan biri bizdən bərabərdir. Elə onu sizə sevə-sevə təqdim edirik. Rüstəm müəllim bizdən bərabərdir. Hətta fikrimizi təsdiqlədi deyəsən. Hə, Rüstəm müəllim? Tək ki, pul olsun, nağd oldu. Nağdsız oldu, nə fərq edir ki? Əziz dostlar, Rüstəm Rəhimov gəlib bizim studiyamıza. Əməkdar idman xadimi, veteran hakim, AFFA-nın Veteranlar İttifaqının sədr müavini, bizim futbol tariximizdə xüsusi dəsti xətti, xüsusi yeri olan bizim dəyərli insan. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Biz sizi ürəkdən salamlayırıq. Sizi görməyə çox şadıq. Çox sağ olun. Bu bayram günlərindən sonra sizlə bərabər olmaq bizim üçün də xoşdur. Necəsiz? Çox sağ olun. Səhər tezdən ki durub gəlmişəm deməli bunu. Buna da min şükür gəldi. Mən də ki, gəlməyə də bilməzdim. Bizim mənim müəllimim, mənim axsaqqalım, Azərbaycanın, dünyanın fəxri Tofiq Bəhramovun anım günüdür. Bəli, Tofiq Bəhramovun özünə məxsus bir tarixdə izi var və ilklərə imza atanlardandır Tofiq Bəhramov. İstərdik ki, bir qədər onun haqqında danışasınız. Bilmədiklərimizi sizdən eşidək. Buyurun. Təbii ki, mənə çox xoşdur ki, Tofiq müəllim haqqında danışım. Və mənə xoşbaxtlıq oldu ki, mən Tofiq müəllimlə o hakimliyi qutarandan sonra, mən hakimliyə başlayanda, yəni Tofiq müəllim 75-ci ildə hakimliyi qutarıb ofisial, mən isə futbolu qutardım, 76-da hakimliyə başladım. Sonra onlar biz 15 ili 21 yerdə işlədik Tofiq müəllimlə çiyin-çiyinə və ondan mən çox şeyləri öyrəndim, həm hakimliyi, həm həyat təcrübəsi, həm insanların olan münasibəti. Tofiq müəllim böyük şəxsiyyət idi də. Ona görə də o uşaqla uşaq idi, böyüklə böyük idi. Sadə insan idi. O cür dünya şöhrətli bir adam idi. Ancaq özün elə sadə aparardı ki, hər dəmə ona dedim ki, mən bir cavansı da, Tofiq müəllim, Bəhram olsan sən, o çox sadə idi. Evdə də, ailəsi ilə də, çox gözəl ailəsi var idi onun. Yoldaş Elmirə xanım, biz tez-tez görüşürdük, otururduq. Mən indiyə kimi onun nəvəsi ilə dostluq edirəm. Nəvəsi artıq polkovnikdir. Adını da qoyublar Tofiq Bəhramov. Gömrədə işləyir, rəis işləyir. Yəni, demək istəyirəm ki, Tofiq müəllim, biz hamımız istəyirdik. Azərbaycanın bizim fəxrimizdir. Əlbəttə qürurumuzdur. Rüstəm müəllim, Tofiq Bəhramovu hakim kimi fərqləndirən başlıca xüsusiyyətlər nə idi? Sizin fikriniz üçün? Siz bilirsiniz ki, Tofiq müəllim əvvəlcə futbol oynayıb, futbolu tez qutarıb. Mən az kadrlardan biri 15 şəkli, futbolçu şəkli də Tofiq müəllim futbol oynayır. Göstərir də. Saxlayın elə kameraya doğru göstərsinlər ona. Zədə üzərindən üstündən futbolu tez atdığına görə sonralar keçdi hakimliyə və hakimliyə təbii ki, böyük uğurlar qazandı. Ne deyərdim, bu adam o qədər hazırlaşırdı, peşəkar idi ki, bu adamda o qədər məsuliyyət var idi ki, bu sevirdi də bu işi də. Hətta mən o vaxt sonra qalanda söhbət eləndə deyirdi ki, Rüstəm, sən də oturdə də qalanda, otaqda, nömrədə, oyundan qabağda, yəni axşam oyunda, işdə yenə otaqda, nömrədə, güzgünün qabağında jestlərlə. Sən yəni o nömrədəsən, boşsan, axşam oyundur, jestlərdən. Onun mimikalarına baxsaq, onun jestlərinə baxsaq, çox unikal, onda belə hərəkətlər var. Özünə məxsus. Və oyunçuları, belə deyək də, oyunçular oyun zamanı təbii ki, top uğrunda mübarizədə əsəbi ola bilərlər olsunlar. O elə jestlər elə mimik edirdi ki, oyunçular onu görəndə bir az artıq yumuşalırdılar. Siz bilirsiniz ki, hələ o vaxt, 70-ci ildən sarı və qırmızı vərəqələr olmayıb da futbolda. 70-ci ildən sonra olub da. O elə danışığına, elə dili ilə danışardı ki, oyunçu o dəqiqə onunla da razılaşardı. Ona görə Tofiq müəllimin futbol hakimliyində çox şeylər demək olar. Ona görə tarixə düşüb və boş-boşuna ona belə oyunları verməyiblər vaxtı ilə. Dünya çempionatının final mərhələsi, 72-ci ildə
Meşkantentani kubuk diller o oyunun final oyunu idare edip 66. ilin meşhur oyunu Almanya ve İngiltere arasında. İngiltere, ki, hele de o barədə danışılır. Ama bu texnika inkişaf eləyəndən sonra rəsmi olarak artık təsdiqləndi ki, orada Tofiq Bəhramov haqlı qərar düzgün vermişdi. Qərar düzgün qərar, qərar vermişdi. 66. ilə qeyddi. Onda ben bir söz danışım ki, tamaşaçılar için de maraqlı olsun. Elbette. 11. ildə Bakıda Buta'da böyle bir tedbirdir FIFA'nın, UEFA'nın, Azerbaycan futbolunun 100 illiğine alakadar olar. Hamısı da gelip, Blatter, Platini, bütün ulduzlar orada dur. Ben de masa arasında oturmuşam, ben Tofiq müəllimin oğlu, Bəhram, keçen rəhmidi, Allah rəhmidi. Bu həmin o Almanların qapıçısı Tilkovski, bu yoldaşıyla gelip, hayat yoldaşıyla. Bir de həmin o oyuncu topu vuran İngiliz Hirst. Bir masa arasında oturmuşu, 6 nəfər, biri tərcüməçi. Söhbət edir, böyük buta restoranı, böyük məclisi, orada söhbət edirik. O kitab da bağışladı mənə, qol çəkdilər ikisi də, mənə də Tofiq müəllimin oğluna da. İndi söhbət düşdü, indi ona sual verdi ki, biz orada qol var idi, soruşur. Bu topu vuran İngiliz kapıya topu vuran Hercemli. O deyir ki, hə, top keçmişdi, qol idi. Bu kapıcı Tilkovski, Almanların kapıcısı, o da yoldaşıdan oturub. Biz sən o vaxt istəyirdin, axı, biz məndə şübhə yaranır axı, bu top keçib, keçmir. İndi burada deyirsən, kebab yemişsən, onunsa deyirsən ki, qol ki, belə zarafat sardı. O deyir, yo, yo, top keçmişdi. Belə yaxşı söhbət alındı şirin. Sonra biz geldik orada şekil çektirdik stadyonda. Siz bilirsiniz yegane stadyondur ki dünyada ki hakimin adı stadyon. Hakimin adı. Bəli, bu bir ilkdir dünya için. Adına heykel olan, adına stadyon olan yegane hakimdir. Tabii, adına heykel, Tofiq Bəhramov adına. Ona da göre de onun adı hakim kimi kızıl hariflerle düşüb tarixə. Və siz söhbətinizə başlayanda dediniz ki, onun şagirdi olmuşam, ondan bəhrələnmişəm. Və bugünkü gündə sizin fəaliyyətiniz də maraq doğurur. Niyə? Çünki siz özünüz də elə idman fədailərindən, siz idman sahəsində böyük əmək sərf eləmişsiniz. Hazırda idman yaradıcılığınız hansı yerdədir? Təbii, mən indi hal-hazırda Veteranlar İttifaqının AFFA'da çalışan. İşleri görürüm ve evvel komissiyanın rehberlerinden biri, yani fəxriyyatlar verirler futbolculara, veteran futbolculara, təqaüdlerdir, fəxriyyatlardır. O komissiyanın rehberlerinden biri, yani ben Kazibek Tuayev'la Çingiz İsmail'in üçümüz, o işlere biz bakırıq. Bu işleri aparan, veteranların tədbirleri olur, tez-tez biz master class dersleri keçirir. İndi bu pandemiden sonra bir qədər iş zayıflayıb, ancaq biz onları, mən onlarla məşhur oluram. Və o da məni, belə deyək, saxlayır, bizi saxlayır. Çünki idman belə bir şeydir ki, inanın, kim idmanla məşhur olursa, o idman onu gümrah saxlayır. Elbette ki. İstər istəmək. Təbii ki, gümrahlığı sizdən də sezir. Həm də ki, cavanlarla olursan, ünsiyyətdə istər istəmək. O da gənc saxlayır. O da gənc saxlayır səni. Və bildiklərini də deyirsən, ötürsən. Çünki necə biz vaxtı onlardan öyrənmişik bu dahilərdən, Tofiq müəllimdən, Eldar Əzimzadədən, Allah rəhmət eləsin. Onu da deyim ki, may ayında Eldar müəllimin 90 illiyi olacaq. Ancaq mən bir de şey arzu edərdim ki, gələnləri yanvar ayında Tofiq müəllimin 100 illiyi olacaq. 100 yaşı Allah qoysa, yanvar ayın 29-u. Mənim bir tələbəm var, mənim Bakılı olan Amerikada yaşayır, Arif Zarbayılov. O hər il Panişevskin turnirin keçirdir, fevralın 23-ündə New York'da. Her yılda mənə davet edirəm işi, mənə çətindir. Mən olmuşam, Amerika'da olmuşam, 94'de bizi FIFA'ya qabıl eləyəndə UEFA'ya kongresdə çıxış edəmişəm, qızıl medalla təltif olunmuşam. Sözüm ondan deyil, onu demək istəyirəm ki, deyirəm ki, gəlmə çətindir. Deyirəm, çalışaram 100 illiyi digər keçirdik də Amerikada turnir, Tofiq müəllim əsr olunmuş. Ben gözəl olar. Dedim ki, orada da Azərbaycanlılar, Bakılılar çoxdur da, züz bilirsiniz də. Onu da futbolun akademiyasında işləyir. Dedim, çalış elə, onu gələr gidi Allah qoysa da. Yəni, başlıqa halda həqiqətən. Sonra bizə də gələrsiz, təəssüratlardan danışarsınız. Məsələn, məlim, baxın, hakim kimi bu vaxta qədər idarə elədiyiniz ən yadda qalan oyun,
ən belə maraqlı oyun hansı olub? Adrenalin dolu oyun. Hə, yəni yəqin ki, var da sizin üçün deyil oyunlar ki, sizin üçün tarixə yazılıb. Təbii bilirsiniz, indi hakimlik değişirib də. Yəni, indi hakimlikdə var sistemi çıxır. Bizim vaxtımızda üçümüz eləyərdik də, dördüncü hakim də hətta olmurdu da. Sən geri bir anlıq qərar verirdin də, sən gözləmirdin ki, deyək. Kadra baxaq, təkrar oradan sənə deyəcəklər qulaqcıqla. Oyun idarə edirsən, siz görürsünüz, bizim eləyən vaxtlarda, oyunlarda 80 min, 100 min adam olurdu. 100 min adam orada sən qulaqcıq yox, sən ancaq intuit olmalıdır, epizoda yaxın olmalısan. Təbii ağır oyunlarımız çox olub. Mən həmişə demişəm, Tofiq müəllimdən sonra təbii ki, eləmək çətin idi. Mən də bir neçə oyunlar eləmişəm ki, hansı ki tarixi üçün. Məsəl üçün, 3 dəfə mən idarə etdiyim oyunlarda SSRİ çempionu həll olunub. Məsəl üçün, Spartak Moskva Dinamo Kiyev 100 min Lujnikidə 90-cı ildə dünya çempionatından qabaq mən idarə eləmişəm. Bu kitabda həmin oyunun oyundan deyəndə ki, bu şəkil, bu həmin oyunlandı. Ay, güzəldir. Burada Dimyanin, Kıçanov, hamısı futbolçular, kapitan komandalardı. Moskvada Lujniki stadionudur. 50 ilin ən yaxşı hakimləri siyasında. Bəli, bəli. Siz də varsınız da. Bu hakim indi Amerikada yaşayır, bu da gələcək. Gorin köməkçidir. Bu da deyir gələcək turniri Amerikada. Gələcək. Yaşayır orada. Deməyim odur ki, çox oyunlarımız olub, eləmişəm. Və briqadamla təbii ki, çətin idi o vaxt hakimliyi. Niyə çətin idi? Mən dediyim kimi, köməkçi indi qulaqcı var. Yəni, texnika yox idi, birbaşa sizdən asılı bütün qərarlar, məsuliyyət yüksək idi. Məsuliyyət qərarı verirdin sən, baş hakim. Da gözləmirdin, kimsə sənə deyəcək, köməkçi, gəl, bax, kinan, 3 dəqiqə, 5 dəqiqə sonra qərar ver. Ona görə də sizin təcrübəniz daha zəngindir. Gənclərlə çalışırsınız, vurğuladınız. Gənclərin arasında var mı eləsin? Bəlbəttə, mən gənclərlə işlədiyim çoxlu axırı 5-10 ildir məşğul olmuram veteranlarla. Təbii ki, indiki gənclərdən başda Əliyar Ağayev olmaqla mənim tələblərimdir. Mən 2004-də Afan nəzdində hakimlər məktəbi açdım və hakimlərlə məşğul oldum, qrup yığdım. O hakimlərdən çoxsu günlərdə beynəlxalq oyunları, Azərbaycan Premier Liqa oyunlarını idarə edirlər. Və mən onlarla da fəxr edirəm. Kadrlar yetişir. Müəllimlər ancaq bir az da işi artırmaq lazım. Hakimlik belə sahədir ki, oğlum, ağır sahədir də. Çünki istər-istəməz meydanda 22 nəfəri idarə eləməlisən. Əlavə məşqçilərin emosiyaları, əlavə tribunda oturanların emosiyaları. Siz görürsünüz də, indi hal-hazırda Türkiyənin özündə, öbür ölkələrdə, oyunlarda nə qədər hakimlərə təzyiqlər olur hakimləri. Bəzən hakim ədalətsizliyindən, Qarabağın oyunundan bunu nümunə kimi deyə bilərik. Təbii onlar da var, təbii olur, haradasa hakimlərin də səhvi olur. Ona görə bilirsiniz, indi olmaz da, gerisən bir qədər diqqətli olursan. Niyə? Çünki futbol indi elə bir səviyyə gəlib çatıb ki, böyük biznesdir də futbol. Maliyyə yaxşı bıraxırlar komandalara və futbolun inkişafına görə. Hər bir hansı bir ani səhv komandanı məhrum eləyə bilər də qələbədən, o premiyadan. Ona görə hakimlərin səhvində hakimlər nə olmalıdır? Olduğu zaman məsuliyyətli və diqqətli olmalı. Və arzulayırıq ki, sizin yetirmələriniz, sizdən sonra gələn davamçılar da bax elə sizin kimi, Tofiq müəllim kimi böyük uğurlara imza atsınlar, ilklərə imza atsınlar. Sizə can sağlığı arzulayırıq. Təşəkkür edirik ki, bugün bu sabah bizlə bərabər oldunuz. Həm öz işlərinizdən, həm də bizim dəyərli Tofiq Bəhramovdan danışdınız. Çox sağ olun. Mən sizə minnətdaram ki, siz məni verilişdə dəvət elədiniz və belənsə bir dahi adam insan haqqında mən öz fikirlərimi tamaşaçılarımızla bölüşdürdüm. Və bir də vurğulayaq ki, elə siz də 50 ilin ən yaxşı hakimi olaraq tarixə düşənlərdənsiz, sizin də əməyiniz danılmazdır, idman fədailərindənsiz. Təşəkkür edirik sizə. Tofiq Bəhramov, Əzimzadə, mən futbol entiklopediyasında hakimlər kimi 20-ci əsrin. Bax, elə ona görə də əbəs yerə bu fikri vurğulamadıq. Təşəkkür edirik sizə. Çox sağ olun ki, bizlə bərabər olduq.